Salam Mevsat Ram TV kanalı izleyiciləri. Bugün mən yenidən Novxandayam və sizi yeni əmlakla tanış etmək istəyirəm. Deməli, əmlakın yerləşmə yeri haqqında deyim. Novxanda Sarıqayı deyilən ərazidə yerləşir. Həyətə daxil olanda sol tərəfdə böyük bir naves görürük. Sol hissəsində maşın saxlamaq üçün. Sağ tərəfdə isə geniş söhbətkar və mətbəx mebeli mövcudluğunu da müşahidə edirik. Kanalımıza abunə olun ki, yeni videolarımızdan xəbərdar ola biləsiniz. Deməli, torpaq sayısı 12 sotdur. Torpağın da evində çıxarışı mövcuddur. Evə tərəf gedərkən, solunda sağında gözəl bağı, gözümə dəyən ağacların suvarma sisteminin olduğunu görürük. Bu isə həyatın hovuz zonasıdır. Hörmətli kanal izləyiciləri, deməli ev kürsülüdür. Birinci mərtəbədə mətbəx, təsərrüfat otağı, zal, iki sanitar qovşağı, hovuz zonasına çıxış, iki yataq otağı və mansarddan ibarətdir. Bir də diqqətimi nə cəlb elədi? Burada qarşı yola da əlavə çıxış var. Gördüyünüz kimi orada da dərvaza quraşdırılıb, dərvazası və qapısı var. Qeyd etdiyim kimi, torpaq sənədlə 12 sotdur, amma reallıqda 14 sota yaxındır. İndi isə pləşəndən qalxanda biz böyük terasın olduğunu görürük. Buradan həyətin qabaq hissəsinə və baseyn tərəfə gözəl mənzərə açılır. Və evə daxil olan kimi sağ tərəfdə mətbəx. Mətbəxdən üzbəüz təsərrüfat otağı yerləşir. Gördüyünüz kimi evin geniş qonaq otağı var. Sağ tərəfdə kamin var. Burada dəhliz.
2 sanitar qovşağı, 2 zonasına çıxır. Dediyim kimi evin 2 yataq otağı var. Bu birinci yataq otağıdır. İse ikinci yataq otağı. Buradan biz pləkəndən mansarda qalxırıq. Gördüyünüz kimi burada da geniş sahə var. Əmlakın təklif olunan qiyməti 220 min manatdır. Daha ətraflı məlumat üçün aşağıdakı nömrəyə zəng vura bilərsiniz.